Eyni ilə oyun qaydaları olduğu kimi həyatın da qaydaları var. Mömin olasan ya kafir fərq eləməz. Dünya çətinliklər evidir, mömin olasan ya kafir fərq eləməz. Dünyada qaranlıq anlaşılmaz mövzular var. İstər mömin olasan, istər kafir. Bunları bilsən, təbii gələcək sənə. Tərbiyə prosesində uşaqları həyata hazırlamaq lazımdır. Uşaqlara həyatın qaydalarını izah eləmək lazımdır. İnsanların dinlə probleminin bir çoxu, inanın mənə, təcrübəmə inanın, qarşılaşıram mən insanlarla, insanların dinlə problemlərinin bir çoxu həyatı və qanunlarını tanımamaqdan yaranır. Həyatı tanımamaqdan yaranır. Başa düşsə bir çox çətin gələn şeylər rahat olar. Biz hər çətinliyi zamanı hey iman, ahirət, qiyamət bu qədər yüklüyür. Halbuki məsələlərin praktiki həlli var. İman hər bir halda insana kömək edir. Amma bildiyi də daha az imandan çox çətinlikdən keçə bilirik. Az, imanın az dərəcəsi ilə. Necə ki, məsələn, bir narahatçılıq insanın cismində yaranır. İnsan pis olur, narahat olur. Həkimə gedir, həkim deyir ki, təbiidir bu yaşda. Bəs salam, bu ilə aram oldu. Deyir, bu yaşda bu şeyin olmağı təbiidir, özü narahat eləmə. O kifayətdir ki, onu rahat eləsin. Bildi ki, bu təbiidir. Həyat qaydaları da belədir. Bir hadisə baş verib, elə bilirsən, nəsə olub, əvvəldən bilsən ki, təbiidir, təbiidə yanaşarsan. Əvvəldən başa düşsən ki, təbiidir. Hey imanımızla özümüzü səbrə vadar eləyirik, bəzi yerlərdə bu qədər də təlaşa ehtiyac yoxdur. Əvvəldən bilsən ki, təbiidir, çox məsələlər həllini tapar. Necə təbiətin qayda qanunları var, həyatında qayda qanunları var. Bir dəfə göstərdilər, mən sosial şəbəkələrdə baxırdım, bir uşaq idi, körpə, ilk dəfə qar görürdü. Görərdiniz ki, məsələn, mən baxan olub ona, qar görür ilk dəfə. O elə bilir ki, nəsə qeyri-adi bir şeydir. Sonra artıq biləcək ki, qışda qar yağar. Biz də əvvəldən başa düşməliyik ki, bu hadisə olacaq. Qar necə təbiidir, sənin üçün müəyyən hadisələrdə qaydaları bilsən elə olacaq və sən təəccüblə baxmayacaqsan ki, nəsə hadisə baş verib, göydən ağ şeylər tökülür yerə, ağ nədirsə. Uşaq qəribə təlaş içində baxır. Həyatın da qayda qanunları belədir. Və mən nuammiruhu nunəkkissu fil xəlq qaydadır bu. Deyir ki, mən ömür versək, cismi əldən düşəcək. İstəyir peyğəmbər olasan, istəyir firon olasan. Fərq eləmir. Bu təbiətin qanunudur. Həyatın qaydasıdır. Qaydaları bilmək lazımdır və həm də qaydaları bəzən bilmək yox, tez-tez yad eləmək də lazımdır. Qaydalar yada salınmalıdır. Bəzi əfsanələrdə var ki, fil saxlayan adamlar çəkizlə filin başına vura-vura yol gedirlərmiş güya. Məsələn, nə üçün? Filin yadına Hindistan düşməsin. Hindistan düşəndə darıxacaq, getməyəcək. Biz insanlar bəzi şeyləri, bu qaydaları nəinki bilməliyik, bəzilərini təkrar-təkrar yada salmalıyıq. Niyə görə? Çünki biz bəzən xoşlamadığımız şeyləri unutmağa meyilliyik. İnsanda belə bir psixoloji cəhət var. Bir şey ki, xoşlamırıq, istəyirik onu yaddan çıxardaq, unudaq. Vay o gündən insan bir şey istəmədi. Bir xəbər var, istəyir ki, istəmir onu doğru xəbər kimi qəbul eləsin. Bir məsələ var, deyir, istəmir o doğru olsun, düz olsun. Onu təkzib eləmək üçün nəzəriyyə beynində hazırdır. 100 dənə dəlil gətirəcək, ağıllı-ağıllı danışacaq. Halbuki onun hamısını araşdırsan, görəcəksən sadəcə bunun doğru olmağını istəmir. Bir dənə nəzəriyyə, fəlsəfi düşüncə meydana gəlir bu istəyin nəticəsində. Bütün bu çox insanlar deyir, mənim aləmimdə belədir, məncə belədir. Bu məncələri, mənim aləmimdələri araşdıranda görürsən ki, onun arxasında o məncə fikir deyil, istəkdir. Fikrə diktə eləyir.
qəbul etmək istəmir, məncə yaranır. Məncə üçündə 100 dənə dəlil düzəldir. Bir aləm düzəldir. Çox insanların çox məsələlərə yanaşması budur. Ona görə deyir ki, bu qaydaları sən nəinki bilməlisən, həmişə yad eləməlisən. Çünki sənin xoşuna gəlməyən bəzi qaydalar var ki, onları unutmağa meyillisən. Yavaş-yavaş özün öz yalanına inanacaqsan, deyirsən, belə bir şey yoxdur. Belə bir şey yoxdur. Ona görə bizim mövzumuz, inanın mənə, axırda inşallah səbirlə dinləsək, mənim sözümü təsdiq edəcəksiniz, görəcəksiniz ki, hamımız üçün çox faydalı məqamlar var bu mövzuda. Neçə mövzu var ki, o həyatda danışdığım mövzuların içində, məsələn, seçməli olsam onları seçərəm, biri də bu başladığımız mövzudur ki, indi mən bunu öz danışdığıma görə demirəm, mövzu önəmlidir. Mövzunun önəmliliyini də indi yox, sonda dəqiq biləcəksiniz, görəcəksiniz, buna mənim şübhəm yoxdur. Həyat qaydalarından danışacaq, onun müxtəlif təsnifatları var, müxtəlif cəhətlərə hat eləyir. Məsələn, ata-ana övladlarının yaşı ilə bağlı qaydaları bilməsə düz tərbiyə eləyə bilmir. Deyir, uşaq mənlə pis olub. Elə bilir ki, nəsə faciə baş verib, uşağın buna məhəbbət azalıb. Amma bilsə ki, müəyyən yaşda uşaqda ictimailəşmə meyli yaranır, sosiallaşma. Bir qədər necə ki, cücələr həmişə toyuğun yanında olmur, müstəqilləşir bir müddətdən sonra. İnsanda da bir yavaş-yavaş, demirəm, ailə bağlarını tam kəsmək. Ailə bağlarından əlavə ictimai bağlar yaranır, çevrə istəyir, dost istəyir, müəyyən yaşda bu yaranır. Onda elə gəlir sənə ki, onun sənə məhəbbəti zəifləyib, halbuki elə deyil, onu bilsən, onu orada həssas davranacaqsan, şəraitə uyğun davranacaqsan. Bu bir qaydadır. Yəni, faciə baş verməyib. Bu müəyyən yaşın tələbidir. Müəyyən yaşda bu baş verir. Uşaq görürsən, dost da çevriyə meyllənir. Onun yaşları var, müəyyən qaydaları var. Amma bunu bilməyəndə nə olur? Gəlir mənim kimi birinin yanına, deyir, səbr elə, eyb yoxdur, Allah səni balonla imtihana çəkir. Falan ilə yenə yüklür imanın üstünə şey. Buna da çətin olur, nə qədər səbr eləyim? Elə hər şey oldu, deyirsən, səbr elə, səbr elə. Amma başa düşsə, səbr eləyəcəyi yenə də asan olacaq. Pragmatik yanaşacaq, həllini axtaracaq, optimal yollar tapacaq məsələlərin həlli üçün. Çünki qaydanı bilir, yolu bilir. Bu qədər də hər şeyində səbrə ehtiyac yoxdur ki, biz deyirik. Bilmirik məsələnin həllini, imanını yüklüyür. Allah var, qiyamət var, əvəz var, səbr elə, səbr elə. Ümumi mücərrət sözlər deyirik, bu da bir dəfə, iki dəfə, üç dəfə, beş dəfə qırılır axırda, dözmür və davam gətirə bilmir. Cavan özü də bilməsə, özü də elə biləcək ata-anasından bezib. Halbuki özünə də onu anlatmaq olar. Bunlar hamısı vacib məsələlərdir. Biz insanlara qaydaları, yaşamaq qaydalarını izah etmirik, ilahi sünnətləri izah etmirik, hey onu nəsihət eləyirik, onu qorumaq istəyirik, hey onu yükləyirik möcüzələrlə, nəsihətlə. Bu qaydalar ayə və hədislərdə deyilib, Quranda Allah bizə öyrədir, həyat da bizə bunu başa salır. Bu xütbələrdə mən o ayələrə də inşallah toxunacam, hədislərə də toxunacam. Və bu bizim imanımıza müsbət təsir göstərəcək inşallah. Buna əminəm. İmanımız saflaşacaq, təmizlənəcək, bəsirətimiz çoxalacaq bu qaydaları bilməklə. Qaydaları bilmədən imana sahib olmaq davaya səbəb olur Allahla. Çünki imanın hər şeyə gücü çatmır. Amma nə gözəldir insan yolu bilə, Allahın qayda qanunu bilə, qanunu bilə və o şəkildə iman gətirə. Münasibətləri gözəl müstəvidə olur. Düzgün münasibət qurulur Allahla. Dualara baxın, necə gözəl məsumlarımız münacat eləyir Allahla. Və bu dualarda çox zaman qaydalardan danışırlar. Qaydaları bilərək münacat eləyəndə münacatın, ibadətin, duanın şirinliyi də başqa olur. Kumeyl duasında bir cümlə var. Ona biz qayda kimi baxmamışıq. Üstündən çox keçmişik. Həyat qanunundan danışır. Hamınız əzbər bəlkə də çoxunuz bilirsiniz. Duada belə deyir, deyir, lə yumkinul firar min hükumətik. İlahi, sənin hökumətindən qaçmaq mümkün deyil.
Sənin hökumətindən nə deməkdir? Hökumət nədir? Yəni Allahın qoyduğu qaydaların çərçivəsindən çıxmaq mümkünsüzdür. Əleyhissalam bunu başa düşür və duasında da Allaha deyir. Bu şəkildə müraciət eləyir. Həyata qanunlar hakim eləmsən ki, o qanunlardan qaçmaq mümkün deyil. Qanunlar, yazılı qanunları demir ama. Bildiniz, bir var hökümlər, bunu elə bunu. Bir də var həyata hakim olan qanunlar, həyatın qaydaları, qanunları. Qanunları bilərək Allaha təslim olmaq imanı xalisləşdirir, bəsirət verir insana. Yoxsa bunları bilmədən bəndəli eləsən, həmşə ürəyində Allahdan narazılıq olacaq. Nə oldu, belə oldu, niyə belə oldu? Bu niyələrin həllini tapmadan, yaxşı dözərəm, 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 sonra bu qədər dözmək nəticəsində elə bilirsən ki, böyük adamsan, çox möminsən, başlayırsan özündən razı olmağa, görürsünüz? Qaydanı bilmədən ibadət eləyəndə, hər şeyi imanın üzərinə yükləyirsən, səbr eləyərəm, eləyərəm, sonra mən xeyli səbr eləmişəm. O bir türk ruhani danışırdı, o gün göstərdilər ki, deyir, ilahi, ya Resulallah gör kim gəlib yanına. Yəni o bəzi kəramət hesab eləyir bəzi şeyləri. Avam adam olur, gəlir görür qapı öz-özünə açıldı aeroportda. Kranta əlini aparır görür su gəldi. Yavaş-yavaş inanır ki böyük adamda axırda Mədiniyə çatanda deyir ya Resulallah gör kim gəlib. Biz də bu qədər səbir, səbir, səbir bilmirik axı ki bunlar təbii şeydir. Buna bu qədər də səbir deyəndə ki, bu qaydadır, təbiidir, hamı üçündür. Amma yox, səbirin üzərinə sorusun ki, mən böyük adamam, məğrur şəkildə Allaha ibadət edirsən, düzgün münasibət qura bilmirsən Allahla. Qaydaları bilmək, sadə dillə desə adamın ipini yığır. Çox da böyük adam deyilsən. Adi qayda qanunlardır. Belə bir xüsusi bir şey deyil. Adam təvazökar olur. Bəndəliyin də birinci şərti təvazökarlıqdır. Deyirsən ki, bunlar hamısı qızıldan qiymətli sözlərdir. Mən bunların hamısını hədis və ayələrdən bəhrələnib demişəm, deyirəm. Bunlar çox dəyərli sözlərdir. Həyatda hamınıza kömək eləyər. Axsaqqallar da ki, həyat görüblər, onlar da sözümü bir-bir təsdiq edə bilərlər. Əgər təcrübələrindən yararlana biliblərsə. Deyir ki, xoşuna gəlməyən hadisə baş verəndə, məsələn, özündən çıxma, əsəbləşmə, stresə düşmə, özü itirmə. Deyir, niyə axı, başıma pis iş gəlib. Sən nə, biz nə cavab veririk? Səbr elə, qiyamət var, axirət var, döz, burada bir təhər döz, filan, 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 bu şəkildə izah eləyirik. Amma qaydaya əsasən bunu izah eləsən necə olur? Qaydaya əsasən bunu izah eləyirsən ki, qardaş, özündən çıxmaqla iş qabağa getməyəcək. Bildin? İşi daha da çətinə salacaqsan. Bu qaydadır. Bir çətinliklə qarşılaşanda, çətinlik nə qədər müsibətdirsə, sənin qeyri-adekvat reaksiyon ondan böyük müsibətdir. Özün işin baxımından, işin daha da çox dalana dirənəcək. Düğün açılmayacaq. Ne üçün aparıb mücərrət iman anlayışının üstünə yıxırsan hər şey ki, döz, səbr elə filan. Praktik olaraq başa sal ki, çətinlik zamanı əl-ayağı itirmək, çətinlik zamanı etiraz eləmək, hadisəyə hey deyinmək səni inkişafdan saxlayacaq. Bu qaydadır. Onda daha ağılına batacaq bu. Daha çox başa düşəcək. Amma belə deyəndə ki, səbr elə, səbr elə, nə qədər axı, nəyə səbr eləyim? Bizim elə alnımıza yazılıb ki, biz bədbəxt olaq ki, axirətdə xoşbəxt olaq. Bilmədiyimizi, bu cümləni yadda saxlayın, bilmədiyimiz həyat qaydaları haqqında bilmədiyimizi imanımız vasitəsilə kompensasiya eləməyək. Bu düzgün yol deyil. Bir alim deyir ki, gedirdi təbliğ eləməyə, getdi bir müçtəhidin yanına. Müçtəhid bizi nəsiyyət elədi. İki cümlə dedi ki, cəmaatı Allaha doğru çağırın, özünüzə doğru çağırmayın. Aydın məsələdir də. Ondan sonra bir cümlə dedi ki, bu qaydadır. Dedi, heç özünüzə doğru çağıra da bilməyəcəksiniz, dəvət eləyə də bilməyəcəksiniz. Bu da qayda. Yəni, bir ruhani din xadimi danışığında məqsədi adamı özünə cəzb eləmək olsa alınmayacaq. Qaydadır.
Onsuz da alınmayacaq. Onu bunu çaya dəvət eləməklə, onu bunu yeməyə dəvət eləməklə, onun bunun üzündən öpməklə, başına fırlanmaqla adam yığmaq olmaz. Cəzb eləməyəcəksən. Yolu deyil bu. 5 gün üçün gələcək cəzb eləməyin mənəvi fəzada qaydaları var. Qəşəng dedi ki, insanları Allaha çağırın, özünüzə yox. Özünüzə heç dəvət eləyə də bilməyəcəksiniz. Mən bura gəlsəm, məqsədim olsun ki, adamları özümə çəkim, alınmayacaq. Qaydadır bu, alınmayacaq. Dəf eləyəcəm özümdən. Adamın üzünə gülməklə cəzb eləmək olsaydı nə vardı ki? Elə deyil, sən Allaha doğru çağır, sənə də bağlansalar dediyin sözə, tutduğun mövqeyə, həqiqətə görə bağlansınlar insanlar. Səni yəni sevsinlər. Məqsədin bu olmasın, seviləsən, sevilməyəsən. Görürsünüz, bir cümlə deyib bizim nəsihət elədi, insanları Allaha doğru çağırın, özünüzə doğru yox, onsuz da alınmayacaq. Alınmayacaq artıq qayda hissəsidir. Birincisi nəsihət idi, ikincisi qayda idi. Qaydanı bilərəkdən eləyəndə daha rahat olur insan. Yoxsa ki, güya sən nədənsə keçdin, mən özümə doğru çağıra bilərdim, ilahi, amma bu kütlədən keçdim sənə görə, başa düş ki, sən istəyəndən keçmədin, onsuz da alınmayacaqdır. Onsuz, bir qaydanı bilməklə, görürsünüz ki, məsələyə yanaşma fərqli oldu. Həyat qanunlarını bilməyimiz ilk növbədə imanımıza faydalıdır. Bu həm imansızlara lazımdır. Həm imanın zirvəsində olanlara. İmansız adamı imana dəvət eləyəndə mücərrəd sözlər danışmayaq, qaydaları izah eləyək. Məsələn, ona deyək ki, günahla həyatdan ləzzət ala bilməyəcəksən. Praktiki olaraq sübut eləyək. Və bunun sübut eləmək yolları da var. Qayda budur ki, insan günahla xoş yaşaya bilməyəcək. Ləzzət ala bilməyəcək. Həyatdan ləzzət ala bilməyəcək. Amma biz necə deyirik? Biz deyirik ki, qiyamət var, orada cənnət var, burada bədbəxt olayıb yoxdur. Orada xoşbəxt olarsan. Amma belə başlayaq ki, sən ne üçün bu günah edirsən, ləzzət almaq üçün? Mən sənə sübut edeyim ki, ala bilməyəcəksən. Bunu məntiqlə sübut eləyə bilsən və göstərə bilsən ki, axtardığın ləzzət, bax bu dinə əməl eləməkdədir, maddi ləzzət də bundadır, başa düşürsünüz. Bir ruhani ilə danışırdıq, bir neçə nəfər də vardı bizdən, o maraqlı bir söz dedi, bir günahkar adam, o, həm o ruhani tanıyırsınız, həm o adamı da bəlkə tanıyırsınız, dedi ki, mən onu nəsihət edirdim ki, filan əməllə qutar, bəs də da eləmə bu. Mənə dedi ki, siz bədbəxt adamlarsa yazığım gəlir sizə, o filan şeyi eləyən vaxtda mənim aldığım ləzzəti bilsəz, siz ondan məhrumsuz. Mən haqq verirəm bütün bu sözü danışanlara, əgər biz dinimizi yaşayaraq həyatdan ondan artıq ləzzət ala bilmiriksə, mən bütün günahkarlara haqq verirəm. Onların haqqı var bu iddiaları eləməyə. Deyim, mənim bir dəfə ömür verilib, mənim başımı moizə ilə doldurma, mən ləzzət içində yaşamaq istəyirəm. Sən mənə düz yaşamaqdan danışırsan, ağlım qəbul edir, amma mən bu içimdə bir istəyə və bunu nə edeyim? Mən bir dəfə həyatı keyflə yaşamaq istəyirəm. Ona sən həm praktiki şəkildə, həm məntiqi şəkildə izah eləyə bilsən ki, axtardığın ləzzətə sən çata bilməyəcəksən, bunu valla sübut eləmək mümkündür və get-gedə də asanlaşır. Və sübut eləsən ki, axtardığın ləzzət başqa şeydədir, o daha yaxşıdır, nəyən ki, burada bədbəxt ol, yenə də mücərrəd iman mövzuları. Orada belə olacaq, burada belə olacaq, nisiyyə söhbətlərdir onlar, onun üçün, nisiyyədir. Bu imansızlar üçün bu mövzunun önəmi, imanlılar üçün necə? İmanlılar üçün də həyat qaydalarını bildikcə imanları daha çox alır və Allahla düz münasibət olur və ləzzətləri daha da artır. Və mə rəməyitə iz rəməyit, və ləkinnə Allah rəmə, Allah Peyğəmbərinə deyir. Oxu sən atmırdın, Allah atırdı. Necə yəni, oxu mən atırdım axı. Yox, Allah atırdı. Bu bir qaydadır. Bunu başa düşsün. Mən bunu həyatımda təcrübə eləmişəm. Bax, Allahı şahid gətirirəm. Xüsusilə bu çıxışlara hazırlaşanda nəsə yazıram. Görürəm ki, həm mən yazıram, həm mən yazmıram. Bu fikir mənim ağlımın məhsulu deyil.
Bu sözün burada deyilməsi mənli olan bir şey deyil. Sonra deyə bilirlər ki, filan kəs kəramətlidir, getdim ora, mənə lazım olan sözlərdir. Məndə heç bir kəramət yoxdur, heç bir. Kəramətlə mən tam zidd qütbdə dayanırıq. Amma bunu başa düşmək lazımdır ki, Allah deyir ki, mən eləyirəm. Sən ortada sadəcə götür qələm əlvə, bu oyunuma düşən işləri gör, sən amma onu eləmədin, onu mən sənin əlvə apardım, yazdım və dilvə mən gətirdim. Burada həm təlaş var, həm işin idarə olunması var. Bu qaydadır.